Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Kahramanmaraşda 119 saat sonra dağıntılar altından sağ çıxarılan liseyi şagirdi Kamilcanın ilk sözleri herkesi duyğulandırıb. Maset Az Bakıf istinadən xəbər verir ki, 16 yaşlı oğlan xilas edicilərdən bugün neçənci gündür, deyə soruşub. İlk istəyi isə su olub. Kamilin dayısı Haluk Besin sevincindən oğlanı qucaqlayıb, öpərək bağrına basıb. Qeyd edək ki, Türkiyədə dağıdıcı zəlzələ nəticəsində ölənlərin sayı 20.318 nəfərə çatıb.